Aliyev öz yerində yüzillər ilə durub otursun. Öz yoldaşları ilə, öz bütün istənləri ilə. Ölkə bə ölkə gəlsin, üzü ağ anlayasın, gəlsin öz vətəninə. Öz yoldaşları ilə, öz köməkləri ilə həmişə buca qorusunlar onlar. Bir-birindən mehriban yaşasınlar. Bütün ölkələrə sevinə-sevinə gəlsin, sevinə-sevinə gəlsin. Siz indi kimə səs verdiniz? Kimə səs verdiniz indi? Mən. Aliyev İlhama səs verdim. Allah onun emri çox olsun. Həmişə öz vətənində üzü ağ anlayacaq yaşasın. Məndən ona salam dua. Məndən, məni Rüsət də bilir. Məndən ona salam dua.